Niye titriyor? Ne hissediyor o? Ne duyuyor o? O ne yaşıyor hele? Bir bu tür ayelerdi. Buyurur innemel müminun, yalnız bunlar mümindirler. Kimler? اَلَّذ۪ينَ اِذَا ذُكِرَ اللّٰهُ وَجِلَتْ قُلُوبُهُمْ. O adamlar yalnız mümindirler ki Allah'ın adı gelende kalpleri korkudan titriyor. Bu bir ayeye bakırsan deyir ki اَلَا بِذِكْرِ اللّٰهِ تَتْمَئِنُّ الْقُلُوبُ. Agah olun, Allah'ın zikriyle kalp aram tapar. Aramlık en büyük nimetti ha. Bütün davaşava aramlı üstündədir. Adamın qəlbi aram ola. İnsan ibadet edə bilir, amma qəlb aramlığını çətin əldə edə bilir. Görsün, ibadet əhlidir, amma qəlbi naaramdır, qorxur, həyəcanlıdır, çarəsizdir, ümitsizdir. Pul kazanır, amma qəlbi aram deyil. Müdürət əldə edir, amma qəlbi aram deyil. Nədir o qəlbi aramlığı? Mən bugün çox qəribə şeylərdən danışdım. Bəlkə də bu indi qardaşların içində var belə insanlar. Amma ya mən görməmişəm, ya çox az tapılandı. Və Allahın xüsusi bəndələri də heç vaxt gəlib bazar açmır ki, mən yaxşı bəndəyəm, gəlin mənim yanıma. Amma çox tanımadığımız şeylərdən danışdım. Yəqinlikdən danışdım. Necə olur o? Nə rəngdə olur? Neçə kilo olur? Neçə metr olur? Harda olur? Bəlkə bir dəfə də öz halımıza ağlayaq, imam ağlayaq. Bir mərsiyə yazaq, sinə vuraq, ölüb gedirik, yəqinlikdən ancaq ad bilirik. Bizim üçün yaradıb Allah bunu, mənim üçün, sənin üçün, hamımız üçün yaradıb. Yəqinliyi Allah bizim üçün yaradıb. Şəhadət ləzzətindən danışdım. Qəlbin aramlığından danışdım. Nədir bunlar? Bunları niyə danışıram mən? Bunlar hara? Biz hara? Nə şəhadət? Nə yəqinlik? Nə qəlbin aramlığı? Nədir bunlar? Bunları hansı planetdə düzəldirlər? Bu sözlər hardan gəlir? Allah bunları bizə niyə deyir? Bizim nə işimiz var ölümlə? Nə işimiz var yəqinliklə? Nə işimiz var aramlıqla? Qərəz, bir ayə deyir ki, Allahın zikri elə bir nemətdir. Adam onu eşidəndə qorxur. Digər ayə deyir, Allahın zikri elə bir nimətdir, adam onu işləndə rahat olur. Bu adam necə gəzdirir iki bir-birinə zidd duyğunu öz daxilində? Məgər mümkündürmü ki, biz aram olduğumuz halda narahat olaq? Narahat olduğumuz halda aram olaq, bu necə mümkündür? Misalları var bunun dünyada, ya yoxdur? Yəni bizim başqa elə hallarımız varmı ki, aram da olaq, narahat da olaq bir şeydən? Alimlər bir neçə misal vurublar bir salavatdan sonra. Məsələn, bir mütəxəssis. Bir işi bacarır, yaxşı bacarır. Bacara, bacara narahatdır. Görürsən, necə eləyəcəm? Məsələn, bir məşhur cərrahdır, peşəkar bir cərrahdır. Bu cərrahlığında şübhəsi yoxdur. Çox gözəl bacarır bu işi.
Amma buna veriblər böyük bir adamın əməliyyatını. Cərrahiyyə sahəsində nə var bilir? Yüksək təcrübəsi var. Amma xəstə çox böyük adamdır. Birdən olmadı, elə oldu belə. Özünə əmindir. Qəlbi aramdır, mən bunu bacarıram. Məndən yaxşı bacaran yoxdur. Amma narahatdır, necə olacaq görəsən? Hazırlaşmışsan, böyük bir adam evə qonaq gələcək. Bir böyük şəxsiyyəti qonaqlığa qəbul etmək üçün nə varsa bu dünyada hazırlamışsan, rahatsan bu baxımdan. Heç nəyə əyrəski qoymamışsan qalsın. Heç bir nöqsan yoxdur süfrəndə. Amma narahatsan, necə olacaq görəsən? Görəsən, həqqini əda eləyə bildin bu qonaqlığın ya yox? Və yaxud başqa bir misal. Valideyn, övlad, öz valideynin arxayındır. Nə qədər ki, valideyn bunun üzərindədir, aramdır. Bilir ha, məsələn, iki nəfər hücum eləsə evə heç nə eləyə bilməz valideyn, amma aramdır. Atam, dədəm öldürər onu. Aramdır atanasına. Amma eyni zamanda atanasından qorxur. Görsün, nəyəsə səhv eləməmişəm. Ataniyəmə elə baxdı. O, bir növdə eşq məqamıdır da, insan aşıq olanda Həzrəti Musa uzun müddət bəla gəlmədi, dedi, ilahi, xeyr ola, mən neynəmişəm ki, mənə bəla gəlmir. Yəni, Füzuli belə məsələləri nəzərə alıb o şeirində deyir. Ya Rəbb, bəlayı eşq ilə qıl aşina məni, Xudaya, eşqin bəlası ilə məni tanış elə. Elə bizim də dilimizdən deyir, biz hara, eşqin bəlası hara. Deyirlər, Allahın bir eşqi var, düşdü yandırır. Da həmin adam məntiq filan başa düşmür. Allah deyib, ya Allah gedir Kərbəladakılar kimi. Ya Rəbb, bəlayı eşq ilə qıl aşina məni, bir dən bəlayı eşqidən etmə cüda məni, bir an da məni eşqin bəlasından uzaqlaşdırma. Niyə Füzuli, niyə belə bəlasız qalmaq istəmirsən, nə üçün? Az eyləmə inayətini əhli dərdidən. Bu dərd əhliyəm mən. Bu dərd əhlindən lütfüvü kəsmə. Diqqətivi azaltma mənə. Allah sənə diqqət yetirib, bəli. Necə? Yəni ki, çox bəlalara et müftəla məni. Hər bəla sənin bir inayətindir mənə. Diqqətindir mənə. Lütfündür mənə. Bunları məndən kəsmə. Allaha aşıq insanlar haqqında belə deyirlər ki, hər nə eləyirlər, yenə nə rahatdırlar. Görəsən, nətər oldu bu? Hür, Allah rəhmət eləsin, atdan yıxılanda, onların bir xoşbəxtlikləri var idi da, Kərbəla şəhidlərinin bir səadəti var idi. Hansı atdan yıxılırdısa, yıxılanda deyirdi, Əssəlamu aleykə ya Əbə Abdillah ədrikni, salam olsun sənə ya Hüseyn, yıxdılar məni, gəl. Hər biri bunu deyə bilirdi. İmam Hüseyn heç kəsə deyə bilmədi. O da bir lütfdür da, o da bir dəstəkdir, o da bir nemətdir. Əli kimi şəxs eşidəndə malikəşlər şəhid olub, yazırlar minbərdə dizlərini qucaqladı, oturdu. Təsəvvür eləyə bilirsiniz bunu? Müharibələrin əlisi,
Zülfüqarın sahibi dizlərini qucaqlayıb oturur minbərdə, uşaq kimi başlayır ağlamağa. Deyir ki, dostlar yavaş-yavaş gedir, tək qalıram. Hür bu sözü dedi İmam Hüseynə. Dedi, aha, indi hansımız yıxılsa, sən gəlib başının üstünə çıxırsan, bəs sən yıxılanda kimsənin başı bu dizini alacaq. Hür atdan yıxılandan sonra ki İmam Hüseyin ağa gəldi başını aldı dizinin üstünə, bir dənə söz dedi. Aha, oldu, yaxşı oldu, yaxşı döyüşdüm, sənə yaxşı qurban oldum, sənə yaxşı qurban oldum. Da bununki cənnətdən keçib ha. Bunun iradəsi, bunun qeyrəti cənnətdən böyüyüb, rəqabətə girişib o birilərlə. Yaxşı şəhid oldum, yaxşı qurban ola bildim. Eşq məqamıdır. Həm bilir ki, bacardığımı eləmişəm, həm də çəkinir. Həm aramlıq var, həm narahatlıq. İnsan bəzən bilir ki, məsələn, filan bəla mənim məqamımın, filan dərd mənim Allah yanında hörmətimin qalxması kamilliyim üçündür. Amma yenə narahatdır. Görəsən, vəzifəmi olduğu kimi yerinə yetirə bildiyim ya yox. Bir bu cür izah eləyirlər bu ayələrin çarpazlaşmasın. Bir ayə deyir ki, kim Allahı zikriləsə qəlbi aram olar. Bir ayə deyir ki, kim Allahı zikriləsə qəlbi qorxar. Bir bunları deyirlər. Bir də buyururlar ki, hədislərdə də var. Möminlər belə insanlardır. Cəhənnəm ayələrini eşidəndə demirlər bu filan kəslər üçündür. Deyirlər mənim üçündür ha bu. Başlayırlar ağlamağa. Sən Allah qoy ataq hər şey. Bir-iki saniyə düşünək. Necə ağlayırlar onlar? Nə ağlayırlar? Quran deyir ki, xuzuhu fəqulluh, tutun bağlayın bu günahkarları. Summel cəhime səlluh, tulluyun cəhənnəmin, cəhimin dibinə yansınlar. Bunu işləyəndə niyə ağlayır müminlər? Heç biz ağlamırıq. Heç bizə təsir eləmir. Yu'rafu'l mujrimuna bisimahum, qiyamət günü günahkarlar alınlarının ortasından tanınacaqlar. Ağlayır bəziləri bunu eşidən. Niyə ağlayırlar? Nə olub? Yevme nequlu li cehenneme hel imtelati feteul hel min mezid. Kıyamet günü o gün ki cehenneme diyecek, doydun diyecek, varsa ver yandırın bunlardan. Hönkür hönkür ağlayır müminler. Biz ağlamırız. Ne demekti bu? Böyle şeyler de var ha. Ay İmam Hüseyin'e ağlayanlar. Böyle şeyler için ağlayanlar da var. Cəhənnəmin ayəsini işidir, götür üzündən. Gəldilər Zəhraya, dedilər ki, Əli öldü. Nətər öldü? Xurmalıda gördü, yıxıldı yerə, nəfəsi kəsildi. Nəfəsi kəsildi. Buyurdu ki, onun hər günkü ölümüdür o. O Allahla danışar, ürəyi dözməz yıxılar yerə, nəfəsi kəsildi. Şeylər də var. Cəhənnəm ayəsini işləndə özlərindən gedirlər, cənnət ayəsini işləndə sevinirlər. Cəhənnəm ayəsini işləndə gözlərindən yaş axır, yandırır yanaqlarını. Cənnət ayələrini işləndə gözlərindən yaş axır, sevinc yaşı sərinləşdirir yanaqlarını.